Ukrayna Kremlin sözcüsü Dmitri Peskov'un sülh sazişi ilə bağlı sənəd layihəsinin Kiyevə ötürülməsi ilə bağlı açıqlamasına münasibət bildirib. Yeniyavaz.com Unyana istinadən xəbər verir ki, bu barədə Prezident Aparatı rəhbərinin müşaviri Mikhail Podolyak açıqlamasında danışıb. Rusiya Federasiyası bu və ya digər prosesə təzyiq göstərmək üçün yüksək səslə bəyanatlar verməyi çox sevir. Bu, onların ənənəvi taktikasıdır. Məsələ həmişə daha sadədir. İstanbul raundunda qarşı tərəfə Ukrayna tərəfinin formal mövqeyi verilib. Onlar bunu oxudular və indi sadəcə öz əks mövqelərini verdilər, Podolyak deyib. Qeyd edək ki, daha əvvəl Dmitri Peskov Rusiyanın Ukraynaya açıq ifadələrlə işlənmiş sənəd layihəsi verdiyini, cavab gözlədiklərini bildirib.